Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Sizə Salamlaş kanalı sizə 3 otaqlı bir ev təklif edir. Hörmətli izləyicilər, Allah ev olmayanlara ev qismət eləsin. Buyurun, baxın, sona qədər izləməyi unutmayın ki, reklamın sonunda sizə əlavə və evlər təqdim olunacaq. Bəyənməyi unutmayın ki, evi olmayıb ev almaq istəyənlər evi rahat görə bilsin. Abunə olmağı unutmayın ki, yeni satışa çıxan evlərdən xəbərdar olasınız. Hörmətli izləyicilər, haradasa 80 kvadrat, 90 kvadrat həyəti var evin. Ev 3 otaqlıdır, kürsülüdür. Qoşadaşdan inşa edilib. Bax bura zirzəmə hissəsidir. Tam hündür kürsülüdür. Nəmiş deyil, mən ərazidir. Quru yerlərdir. İndi qalxırıq evin içinə. Ev 92-91-170 marşrutlarına 300-350 metr məsafədə yerləşir. Yəni piyada 4-5 dəqiqəli yoldur. Qiyməti də münasibdir. Aşağı yeri də var. Bax burada girən kimi dəhliz hissəsidir. Evdə yüngülvarı xərclər qalıb, ağartı işləri demək olar görülüb, patologların ağartısı qalıb, pullar qalıb. Bax bura girən kimi sağ tərəfdə mətbəxtdir. Mətbəx hardasa 10-12 kvadrat olar, təxmini kvadratlar deyirəm. Buradan sol tərəfdə bir geniş deyəndə təxmini 370-in 550-yə bir zaldır. Burada bir yenə bir yataq otağıdır. 380-in 4 metriyə bir yataq otağıdır. Burada da pataloqlar qalıb, yəni çox elə bir işləri yoxdur. Ağartmadır, aboydur, bir də polun pollardır. Pol yonulacaq. Burada da ayrıca bir uşaq otağıdır. Burada da yenə eyni qaydada, eyni vəziyyətdədir. Aboy, yuxarı ağartma işlərdir. Bir də təxmini həyətli bacalı 2500-3000 xərci var. Burada bir sanuzeldir. Yəni burada tam təmiri vəziyyətdədir. Burada heç bir problem yoxdur. Yəni qaydasındadır. Aksesuarlar quraşdırılıb. Kombi sistemləri quraşdırılıb, hamısı hazır vəziyyətdədir. Hörmətli izləyicilər, sona qədər izlədiyiniz üçün təşəkkür edirik. Allah ev olmayanlara ev qismət eləsin ki, maşallah xeyrim versin.